Marinyoli Bələdiyyəsinin bütün məktəblərində tədris prosesi sinif otaqlarında bərpa olunacaq. Yerli Resurs Mərkəzinin nümayəndəsi İrma Davazi Marinyoli Radiosu ilə söhbət zamanı bildirdi ki, 13 may tarixində bələdiyyədə mövcud olan təhsil müəssisələri, ictimai və özəl məktəblər tədrisi sinif otaqlarında davam etdirəcəklər. İndiki mərhələdə nə müəllimlərdə, nə də şagirdlərdə koronavirusa heç bir yoluxma qeydə alınmayıb. Bugün və dünən bütün sinif otaqları, dəhlizlər təmizləndi. Xüsusi məhlulla dezinfeksiya işləri aparıldı. Bildiyiniz kimi, həmin məhlulları bizə nazirliyi verib. Müəllimlərin testdən keçirilməsi də davam edəcək. İrma Davazinin sözlərinə görə, Marinyolidə işləyən pedagoglar da peyvənd prosesinə qoşulmaq istəklərini bildiriblər. İndiki mərhələdə pedagogların təxminən 3% peyvənd olunub. Bilirsiniz ki, peyvənd prosesi könüllüdür və istəyi olan pedagoglar da var. Onlar qeydiyyatdan keçiblər, peyvənd vurdururlar. AstraZeneca 55 yaşdan yuxarı olanlara vurulurdu. Sinopharm üçün qeydiyyat başlayanda istirahət günlərinə təsadüf etdi. Ancaq dəqiq bilmirik neçə nəfər qeydiyyatdan keçib. Təxminən 3% peyvəndin birinci mərhələsində iştirak edib. Qeyd etmək lazımdır ki, Gürsan miqyasında 4-11 may tarixinə qədər istirahət günləri elan olunub. Bu dövr ərzində təhsil müəssisələri də istirahət edir. Ölkədə ağır epidemioloji vəziyyət olduğuna görə istirahət günləri elan etməyə ehtiyac yaranıb.